20-ci 20 əsr insanlıq tarixində böyük bir əsər oldu. 250, 250 milyondan, milyondan insan, artıq insan məhribətlərin, rəqib qırğınların de, siyasi və siyasi çəkişmələrin qurbanı oldu. Bu böyük qəhşədən ən böyük məsuliyyət kommunizm və ananın ideologiyasının üzərinə düşür. İnsanlığa bərabərlik və ədalət vəd edən bu ideologiya insanlara qan Ölüm və qorxudan başqa ideolojik. heç bir şey vermədi. Bu filmdə bu filmdə realizmin, qaranlıq kommunizm əslini araşdıracaq və bu ideologiyanın bəşəriyyətə böyük vahşət yaratdığını görəcəyik. Çünki dünya gələcəkdə bənzər faciələrlə üzləşməməsi ancaq keçmişdən dərs almaqla mümkündür. 19-cu əsrin ortaları idi. İngiltərədə yaşayan iki alman filosofu bütün dünyanın lərzeyə salacaq ideologiya qurmağa çalışırdı. Onlar öz fikirlərini daha öncə nəşr etdirdikləri kitabçada bəyan etmişdilər. Kitabça "Komunizm manifesti" adlanırdı. Bu filosofların birinin adı Karl Henrix Marks, digərinkisi isə Friedrich Engels idi. Marx və Engels materializm adlanan fəlsəfəyə inanırdılar. Materializm maddətçilik deməkdir və maddədən başqa heç bir şeyin varlığını qəbul etməmək mənasına gəlir. Əslində isə materializm Yunan mütəfəkkiri Demokrit tərəfindən ortaya atılmış köhnə bir əhkam idi. Lakin Fransız İnqilabı zamanı bəzi Avropa mütəfəkkirləri materializm ideyasını tarixın tozlu rəflərindən çıxararaq müdafiə etməyə başladılar. Çünki onlar dini etiqadları yox etmək istəyirdilər və bunun üçün əllərində olan yeganə fəlsəfə materializm idi. Marks və Engels bir tərəfdən materializmi müdafiə edir, digər tərəfdən isə Təbiətin təməl qanunun münaqişələr və mübarizələr olduğunu iddia edən dialektika adlı bir metodu qəbul edirdilər. Buna görə də öz nəzəriyyələrini dialektik materializm adlandırmışdılar. Dialektikaya görə təbiətdəki bütün hadisələr təkamül sayəsində baş vermişdir. Hər iki filosof bütün dünya tarixini dialektik materializmə uyğun təhlil etməyə çalışırdı. Marks, bəşəriyyət tarixini və iqtisadiyyatı, Engels isə elmi və fəlsəfəni bu ehtimo uyğunlaşdırmaq üçün kitablar yazmışdılar. Marks daha dəirəli da gedərək gələcəyi görməyə çalışırdı. Onun fərziyəsinə görə, müəyyən vaxtdan sonra Avropanın sənayiləşmiş ölkələrində qanlı inqilablar baş verəcəkdi. Kapitalistlər tərəfindən əzlən fəhlə sinfi ayağa qalxaraq iqtidarı ələ keçirəcək. Va kommunist sistemi qurulacaqdı. Bu kommunist cəmiyyətində din, əxlaq və ailə anlayışları olmayacaqdı. Ludwig Marks və Engelsin çox mühim bir problemləri vardı. Onlar bəşəriyyət tarixini dəyişdirilmiş şəkildə olsa da, dialektik materializmə uyğun şəkildə təqdim edirdilər. Yaxşı, bəs o zaman təbiət tarixi necə olur? Canlılar necə yaranmışdır? Bu vacib suallara da mütləq materialist cavab verilməli idi. Bu cavabı da o vaxtlar İngiltərədə yaşayan digər bir ideoloq verdi. antik okyanda üzən İngilis kral donanmasına məxsus olan Beagle gəmisində səyahət edən gənc bir tədqiqatçı var idi. Charles Robert Darwin. Darwin, Darwin bu gəmidə uzunmüddətli səyahətdən sonra 1836-cı ildə Londona döndü. Həyatının qalan hissəsini canlıların yaranmasına dair bir nəzəriyyənin inkişaf etdirilməsinə sərf etdi. Darwin öz nəzəriyyəsini 1859-cu ildə çap etdirdiyi Növlərin Mənşəyi adlı kitabında ilk dəfə elan etmişdi. Kitab materialist fəlsəfənin də iddia etdiyi kimi, canlıların yaranmasını təsadüflər nəticəsində baş verdiyi tezisini müdafiə edirdi. Bu təsadüflərin də mübarizə yolu ilə, yəni dialektik şəkildə işləməsi iddia edilirdi. Qısası, Darwin dialektik materializmi təbiətə tətbiq edirdi. Darwinin nəzəriyyəsinin heç bir elmi əsası yoxdur. Buna görə də həmin dövrün məşhur alimləri Darwinin nəzəriyyəsini ciddi qəbul etmirdilər. Lakin Darwini qəbul edən iki şəxs var idi: Karl Marks və Fridrix Engels. Növlərin mənşəyi kitabının nəşrindən cəmi 1 ay sonra 1859-cu ilin dekabr ayının 12-sində Engels Marksa yazdığı məktubun belə başlamışdır: Əziz dostum Marks, Hazırda kitabını oxuduğum Darwin bir sözlə desəm möhtəşəmdir. Marks isə öz növbəsində Engelsə yazdığı məktubunda eyni hissləri bölüşürdü. Həftələrdən bəri Darwinin kitabını oxuyuram. Bizim fikirlərimizin təbiəti tarixi təməlini göstərən məs bu kitabdır.